Görürsen, dünya necə həqir və etibarsızdır Muxtar. Mən, Abdullah, Ömərin oğlu, ərəblərin dünyanı fəth eləyən xəlifəsi. Mənim adım düşmənin tüklərini biz-biz eləyərdi. İndi dinsiz, kütbeyin, ləyaqətsiz bir cavana mən əl açmalıyam. Siz adi adam deyilsiniz, şeyh. Günü bugün istəsəz, İbn-i Zübeyri kənara çəkə bilərik. Yox, Muxtar, yox. Xəlifələrdən və o həzrətlərin başına gələn bəlalardan sonra mənim üçün xilafət köhnə əşya satanlardan da dəyərsiz olub. Bir gün Ömərin çiynində olan xilafət bugün ağılsız, yaramaz və hərdəm xəyal cavanın çiyinlərindədir. Allah bu zülmün əsaslarını qoymaqla Allahın dinini hörmətsiz eləyənləri bağışlamasın. Allahın dini ilə nüfuz və hörməti qaytarmaq mümkündür. Nə vaxta qədər dözmək olar, şeyx? Siz beyyət etməməyinizlə ilk addımı atmışsınız. Əgər siz ikinci və üçüncü addımı atsanız, iş yoluna düşər. Cəmaat sizə etibar eləyir, şeyx. Hətta Yezid sizin qüdrətinizdən vahimiyə düşüb. O, gizli qüdrətinizdən qorxur, çəkinir. Sübut mənim özümün azadlığım. Siz bir məktubla Yezidi geri çəkilməyə məcbur elədiniz. Düzünü deyim, Muxtar. Mən və Səfiyyə neçə illərdir ki, hökumət və qüdrət tamahından əl üzmüşük. Mən öz evimin və mətbəximin sultanıyam. Sultan elə sultandır. Harda hökumranlıq eləməyin əhəmiyyəti yoxdur. Abdullah hələ canından bezməyir. Say, gör xilafət xirqəsinə görə neçə xəlif öldürülüb. Ömər, Osman, Əli. Səfiyyə, Hüseyni unutdun. Yezidlə Hüseynin davası da elə bu xirqənin üstündə idi. Mən Muxtara təəccüblənirəm. Hələ Hüseyn İbni Əlinin qanı qurumayıb. Müslimsə iki qat qüdrətli idi. Bir tərəfdən Peyğəmbərə bağlı idi. Digər tərəfdənsə atası hörmətli xəlifəyə yaxın idi. Aqibəti necə oldu? Bugün ərəblərin qeyrəti yarı yanmış kötükdən qopan köz kimidir. Nə qədər üfürsən də yalnız tüstü verəcək. Şöylələrindən əsər yoxdur. O qədər tüstülüyər ki, kör olarsan. Nümunəsi də özünüzsüz. Allaha çox şükür ki, gözünüz təzə sağalıb. Sən nə düşünürsən, Muxtar? İstəyirsən Abdullah Öməri Abdullah Zübeyrin qarşısında bayraq edəsən? Mən Hüseynin intiqamını almaq üçün Kəbiyə pənah gətirmişəm. Hüseynin qanının Süfyan nəslinin kökünü kəsəcəyinə şübhəm yoxdur. Get bu tələ ilə digər quşaqlar. Mən özümü sizə borclu bilirəm. Gəlmişəm ki, borcumu qaytarım. Borcunu qaytarmaq istəyirsən? Onda bu sakit və dinç həyatını alt-üst eləmə. Onun başını səccadəsinin üstündən qaldırma. İcazə ver Allahın evinin kənarında ahirət evimizi abad eləyək. Muxtar, mənim sənin boynunda borcum yoxdur. Dedim axı, hər nə eləmişəmsə xanımım Səfiyyənin xatirini eləmişəm. Səfiyyə olmasaydı, mənim həyatım da Əlinin oğlanları kimi hökumətin soyuq küləyinə giriftar olardı. Hər vaxt qüdrət eşqinə düşmüşəmsə, Səfiyyə xanım öz məharəti ilə dadıma çatıb, məni həlak olmaqdan uzaqlaşdırıb. Bəli. Səfiyyə elə həmin balaca bir qızcığaz olduğu zamandan oğlanları təliyə salmaqda fövqəladə bir istedada malik idi. Hamı ondan qorxur və sözünə baxırdılar. Təkcə Muxtardan başqa, o qorxu bilməzdi. Bu qədər başın daşdan daşa deyil. Bəs deyil. Niyə özünü və ailəni düşünmürsən, Muxtar? Nə vaxta qədər canını onun bunun bəlasının qarşısında sipər edəcəksən? Muxtar zülmə təslim olmaq üçün doğulmayıb. Mənim ölümüm zülmün qarşısında təslim olduğum gündür. Muxtar, İbn Zübeyr Allah Allah eləyir ki, Hüseyn İraq cəmatının beyyətini qəbul eləsin və Məkkədən çıxsın ki, Hicazda onun rəqibi olmasın.
Təəssüflər olsun ki, Hüseyn ona bu fürsəti verdi. İndi İbn Zübeyr Yezidin Hicazda olan tək və yeganə rəqibidir. Şübhəsiz ki, Yezid onu məhv eləmək üçün Hicaza qoşun göndərəcək. İbn Zübeyrin sənin kimi etibarlı və döyüşkən kişilərin qılıncına ehtiyacı var. Muğayət ol səni, ucuz qiymət almasınlar. Burada her cürü var. Hambal'la yahambalsız. Hambal? Taktaşıyan. Taktaşıyan ister misin? Eşk olsun Səqəfinin igid cəngavər oğluna. Keyfin necədir Muxtar? Görəsən nə hikmətdir ki, Məkkənin siyasətçi kişilərinin çoxunun adı Abdullahdır. Kəbə Allahın evidirsə, xadimləri də gərək Abdullah olsunlar. Əhlən və səhlən, Əbu İshaq. Əhlən və səhlən. Bu evdən özünü gizlətməyin bəyənilmir. Bu ev əmin amanlıq hərəmidir. Nədən qorxursan? Mənim qorxum şeytanın qullarındandır ki, özlərini bu evin xadimi adlandırırlar. Bu inanclar mücahidliyinizin savabını aradan aparar. Sən məşər və mina torpağındasan. Ərafatda, Səfa və Mərvənin səyində. Hacı Məkkədə gərək bütün bədən üzvlərini günahdan qorusun, əl-əl xüsus da ki, dilini. Şeytana daş atmaqla kin və qəzəbini zayi eləmə. Bugün mənim şeytana daş atmaqda məqsədim, Yezidə daş atmaqdır, dost. Mərhəba. Nə üçün arzuları Yezidə daş atmaq olan evin xadimlərini təhqir edirsiniz? Zübeyrin oğlunu şeytanın qulu adlandırmağın insafsızlıqdır. O bizim salihlərimizdəndir. Bəli. İbn Muti, mən özü örtüylü idim. Sən məni necə tanıdın? Muxtar adı ilə siyasi bir şəxsiyyət, Məkkə kimi şəhərdə ki, hətta Yezidin müxaliflərinə pənah verib, su içsə belə rəqiblərinin gözündən heç vaxt qaçmaz. Abdullah Zübeyr səni gözləyir, Muxtar. Siz ikiniz əgər bir olsaz, şübhəsiz ki, Yezidi məhv eləyə bilərsiniz. Cənab Muxtar, indi gecələr ibadətlə məşğul olan, kafirlərlə sərt döyüşən, Allah evinin qoruyucusu, ümmətin ağıllı xadimi, zalim Yezidin düşməni, həmin mağara dostunun nəvəsi, Kübar səhabənin əziz atası, yeni məkanlı, yeni və yeni düşüncəli xəlifə, Xəlifətullah, Həzrəti Əbdullah İbni Zübeyr İbni Avam ki, xalası Ümmül Möminin tərəfindən sonuncu Peyğəmbərin əhli beytinə Həzrəti Mustafa salavatullah əleyhə bağlıdır. Bəli. Biz də bu uzun və həsr olunmuş qəsidənin intizarındayıq. Muxtar, başını kənara çək. Çəkil kənara, çəkil kənara.
vesaire Muhtar. Ne gülürsen Muhtar? Təlxəliydi. Nə buyurdu? Ərz elədim ki, oyunbazlıqdır, təlxəliydi. Nə təlxəli, nə oyunbazlıqdır? Elə burada yaratdığınız şərait. Bura Yəməndir yoxsa Məkkə? Siz Abdullah İbn Zübeyirsiz yoxsa Süleyman Peyğəmbər? Bu taxt Süleymanın taxtına tənə vurur. Yoxsa Peyğəmbərlik iddiasındasınız? Yox, Muxtar. Peyğəmbərlik boğazda qalan dikədir. Məni boğaz? Bizim təbiyyətimiz Peyğəmbərə bənzəməkdən daha münasibdir. Ayaqını Peyğəmbərin çağrığına salmaq açıq-aşkar axmaqlıqdır. Rəsulullah yox. Xəlifətullah. Bizə elə Xəlifətullah da bəsdir. Allahın xəlifəsi olmaq üçün bu qədər möcüzə lazım deyil. Olmadı, Muxtar, olmadı. Biz sənin vəsfində eşitmişik ki, siyasətçisən. Hanı? Niçün sən bir bisavad adam kimi danışırsan? Əgər bizim möcüzələrimizin hikmətini bilsəydin, onları çıxın eləməzdin. Mənim bildiyimə görə bizim dinimiz bərabərlik və sadəlik dinidir. Bunun da nümunəsi müqəddəs Kəbədir. Sən Əli və onun hakimlərindən sadəsini görmüsən? Görməmişəm və heç vaxta görməyəcəm. Mən Əlinin məsləkinə olan bütün müxalif düşüncələrimlə belə etiraf edirəm ki, İraq ərəblərinin içində sadəlik Əbu Turabla birgə dəfn olundu, torpağa tapşırıldı. Əlinin başını cəmaatın vəfasızlığı yardı. İbn Mülcəmi Muradın qılıncı yox. Hüseyni o kəslər öldürdü ki, onların ağılları gözlərində idi. İndi də sən və sənin kimilər, hey dəyanət, ədalət, sadəlikdən danışın. Neçə illərdir ki, Əməvilər öz cəhcəlalları ilə cəmatı boyuna minib, at çapırlar. Dəməşqin Yaşıl Sarayının zərzibası. Böyük məscidləri də bir nümunədir. Elə bir məscid tikiblər ki, heyrətdən adamın ağzı açıq qalır. Yaxşı. Onda biz niyə Məkkəni Şamın qarşısında ucaltmayaq? Hə? Deməli, sizin də dərdiniz din deyil. Eyni üslubla hakimiyyətə gələcəklərsə, onda Ali Zübeyirlə Ali Üməyyənin nə fərqi var? Məlum olur ki, sizlə Yezid eyni cür düşünürsünüz. Mənim Yezidlə davam şəriət üstündədir, müsəlman. Mənim onun siyasəti ilə işim yoxdur. Mən onun dindarlığı ilə müxalifəm. Yezid şərab içir. Yezid qumar oynuyor. Yezid İt oynadır. Yezid meymun oynadır. Daha bir mümdə oyundan çıxır. Yezid namazı yüngül sayır. Bu cür Əmir Əl-Möminin qanı və canı halaldır. Əmir Əl-Möminin hilə və yalandan da uzaq olmalıdır. Bunu bilirsiniz? Əlbəttə. Amma mövzunu dəyişmə Muxtar. Şəriəti nə qədər bilirsən, hə? Özümə lazım olan qədər bilirəm. Lap yaxşı. Əksən, halaldır. Onda yəqin ki, məsləhətamiz yalanın və dinin qorunmasına bais olan hiylənin şəri cəhətdən caiz və heç bir eybi olmadığını bilirsən. Muxtar, şəriət üstündə olan mübahisələr bizi müştərək hədəfimizdən uzaqlaşdırar. Sən Yezidlə müxalifsən elə, mən də müxalifəm. Sən Yezidin qanına susamsan, elə mən də. Sən Hüseynin intiqamını almaq istəyirsən, mən də onun intiqamını almaq istəyirəm. Beyyət elə işi bitir. Bir şərtlə. Şərt? Nə şərt?
İraqı deyirəm. Deməli Muxtarın dərdi Hüseynin dağı deyil. Hüseynin intiqamı İraq hökumətinə çatmaq üçün bir bahanədir. Ağıl və düşüncən elə də pis deyil Muxtar. Hüseynin Yezid üçün təhlükəsi yox. Yezid axmaqlıq eləyib Hüseyni öldürdü. Şübhəsiz ki, Hüseynin qanının onun özündən çox-çox təhlükəli olduğunu bilmirmiş. Yaxşı kəndirlər sanmısın Muxtar. Bircə müqayyət ol ki, bizim əl ayağımıza dolaşmayasan. Bilirsən ki, bir iqlimə iki padşah və bir qımda iki xəncər sığışmaz. Mən bütün qüdrətimlə Yezidin qarşısında dayanmışam. İstər Muxtar kimilər kömək eləsinlər, istərsə yox. Get. Muxtar, nəbədən? Hicaz cəmatı arasında nifaq sarasın. Hicazçılar mənim beyyətimdəndilər. Hicaz cəmatını, öz beyyətini dəvət eləmək istəsən, qarşısında məni görəcəksən. Mən isə Yezid deyirəm ki, səhv edəm və Muxtarı həbs edəyəm və xəlifənin oğlunu tövsiyəsi ilə azad edəyəm. Əl ayağından xəta çıxsa, o saat canını alaram. Xoş gəlin. Haralısınız qardaşlar? İraq ərəblərindənik. İraqın harasında? Bəsrədə. Sənsən, Əbu İsaq? Bəli. Siz kimsiniz? Mən Hani İbn Cübbey Vədaiyəm. Kufə əhalisindən. Xoş gördü yigit. Şayə yayılıb ki, Mərcanənin oğlunun zindanından qaçmısan. İnanmağım gəlmədi. Kufədə nə var, nə yox? Mərcanənin oğlunu qeyb oxu yaman püskünə salıb. Eşitmişəm ki, ayağına sağalmaz bir yara düşür. Və sümüyünü qaraldı. Təbiblər ayağını kəsmək istəyirlər. Mərcanənin oğlunun belası mənəm. Sənə zəhmət verəcəm, Hani. Gözüm üstə. Kufiyə nə vaxt gedəcəksiniz? Yəmən karvanını gözləyirəm. Allah istəsə, tezliklə Kufiyə tərəf yola düşərik. Ailəmədə ki, mən Kəbənin yaxınlığındayım. Gecikmisən, Qasid? Niyə iki gün gec gəlmisən? Xəlifə kədərli idi. Məni huzuruna qəbul eləmirdi. Bəla gəlməsin. Nədən kədərli idi? Əzizini itirdiyi üçün qəm-kədər içində idi. Matəm saxlayırdı. Vəfat eləyən kim idi? Əbu Qeys. Əbu Qeys meymunu? Bəli, əmir.
Ebu Qeys meymun değildi. Əmir el-Mömininin vəfalı dostu Munisi idi. Ebu Qeys xəlifənin ən yaxın dostu idi. Çox ağır itkidir. Nə oldu ki, mərhum Əbu Qeys Allahın rəhmətinə getdi? Bildiyiniz kimi, Əbu Qeys çox yaxşı at sürürdü. O at çapma müsabiqələrinin birində atdan yıxıldı. Şahidlərin dediyindən məlum olur ki, xainlərdən biri atın yəhərini Əbu Qeysi öldürmək üçün boşaldıbmış. Şübhəli şəxsi tapıblar, suiqəsti etiraf eləyib. Bir iki nəfəri bu ittihamdan saxlayıblar. Mən Şamda olanda hələ etiraf eləməmişdilər. Əbu Qeys at çapmaqda çox məharətli idi. Onun öz-özünə yıxılmasına inanmağım gəlmir. Yəqin ki, siz dediyiniz kimi atın yəhərini yaxşı bağlamayıblar. Ya da boş bağlayıblar ki, mərhum Əbu Qeys yıxılsın, zəhrim var. Şübhəlinin dırnağını çıxarsalar etiraf eləyər. Hər halda Allah bu böyük müsibəti müsəlmanların xəlifəsi və onun bütün tərəfdarlarını asan eləsin inşallah. İbn-i Reis. Bəli, əmir. Qəmli qasidimizə elə qulluq eləyin ki, səfərin yorğunluğunu və bu müsibətin acısını unutsun. Qasid, get bu günü və sabahı dincəl. Birisi gün gəl, xəlifənin məktubunun cavabını al və get. Bəli, əmir. Zəhrim var. Zır-zır eləmə, görüm nə yazıb. İbn Zübeyr Hicazda qiyam eləyib və müsəlmanları öz beyyətinə çağırır. Zübeyrin şərrini dəf eləmək üçün sizdən ləyaqətlisini tapmadım. Yubanmadan Hicaza qoşun çək. Hicaz əhalisini məhv eləyib Zübeyrin oğlunun başını bizə göndərməyinə tam ixtiyar verirəm. Əmirəl-Möminin Yezid İbn Muaviyyə İbn Əbu Süfyan. İcazənizlə ya əmir. Nə olub? Yenə sən xəlifənin kafarı gələn kimi, iblənlər kimi tapıldın? Bizim canımızdan nə istəyirsən Ömər? Pirə, peyğəmbərə, dinə, imana and olsun ki, əgər mənim möhürümün etibarı olsaydı, elə bu saat rey mülkünün hökmünü sənin üçün möhürləyib, bir kəsümü kimi qabağına atardım. Al. Xəlifənin nə yazdığını bilmək istəyirsən, oxu. Rey mülkünün hökmü deyil. Amma səni rey mülkünə bir addım yaxınlaşdıra bilər. Mənim Məkkəyə qoşun çəkmək fikrim yoxdur. İstəyirsənsə, bismillah, özün xəlifə ilə məktublaş. Tövsiyə edirəm ki, bu dəfə nəqd alış-veriş eləyəsən, Ömər. Xəlifənin vədə və sözü, yəni puç. Rey mülkü puç, Ömər sən olaq. Mən Kəbiyə hücum eləsəm, atamın qəbrinə tüpürərəm. Müsəbi, Zübeyrin oğlanları arasında görmürəm. Müzər, Cəhfər, bəs Müsəb hardadır? Müsəb muxtarla görüşmək istəmədiyi üçün üzr istədi və gəlmədi. Haqlıdır. Haqlıdır. Bu kişi ciyəziyin qüruru dözülməz qədər çətindir. Niyə beyyət eləmədiyi zaman ona nəfəs almaq fürsəti verdiniz? Mən və Munzər onu öldürməyə hazır idik. Yox, yox Cəfər, yox.
Hal-hazırda muxtar öldürmək bizim yeni hökumətimiz üçün məsləhət deyil. O, İraq ərəblərinin nüfuzlu möminlərindəndir. Eləcə də Hicaz və xüsusən də Taifin nə qədər ki müqavimət göstərməyib, onunla mülayim rəftar edəcək. Nə, biz unutmayaq ki, muxtarın icazə gəlməsi səbəbsiz deyil. Və bilin ki, muxtar Ali Zübeyir üçün Yezid'dən də çox təhlükəlidir. Onda muxtardan dörd gözlü müğayət olun. Ətrafına gözə görünməz hasar çəkin. Bütün hər bir hərəkətinə, gediş-gəlişinə nəzarət edin. Bildiniz? Hicazda kimlərin onun himayə elədiyini bilməliyik, hə? Yaxşı. Təzə nə xəbər var, qardaşlar? Yezid İbn Mərcanəni Hicaza qoşun çəkməyə məcbur edib. İbn Mərcan xam və axmaq xəyaldadır. Axmaq elə bilir ki, Kərbəla Fatihi Kəbəni də fəth edə bilər. Gəlsin. Yaxşı, İbn Mərcana Hicazə gəlsin, ona göstərək ki, Ali Zübeyirlə Ali Əlinin fərqi nədədir? Səqəfilər əsasən Taifdə yaşayırdılar. Muxtar Al Zübeyirlə razılığa gələ bilmədiyi üçün Taifə, anasının yanına getdi. Amma Zübeyrilər gizli şəkildə Muxtarı hörmüçək kimi elə əhatəyə alıb tora salmışdılar ki, bu onu hər cür fəaliyyətdən saxlamışdı. Tarixin yazdığına görə hətta Muxtarın gecələr dost və həmfikirləri ilə gediş-gəlişi belə Zübeyirlərin göz qulağından yayınmırdı. Taifdəyəm. Dünyanın ən yaxşı anasının yanında, anamın yanındayam. Uzun illərdən sonra yenidən mənə bir müddət anamın yanında yaşamaq qismət oldu. Yanında olmağım sürgünün əzabını mənim üçün yüngülləşdirə bilər. Allah kölgənizi bu narahat övladınızın üstündən əski eləməsin. Sənin də rəhmətli yatan kimi canın atına və qılıncına bağlıdır. O hər dəfə ki, bir döyüşə gedərdi, vəsiyyət eləyərdi ki, Domə, sərvətimi sənə bağışlayıram. Amma canımı və abur həyamı oğlum Muxtara. Mənim atımı və qılıncımı
Muxtar həddi buluğa çatana dək saxla. Ona de ki, atasının bundan qiymətli mirası yox idi. O qılıncına məndən çox aşiq idi. Mən həmin qiymətli mirasın sayəsində Aburhəyə qazanmışam. Amma indi Zübeyrin nə sövladı hilə ilə qılıncımı işdən salıb. Ana, mən min ümidlə və arzuyla Hicazə gəlməmişdim ki, Zübeyrlərin gizli müharibəsində əsir düşüm. Sən yolan aşı və nabələd deyilsən, oğlum. Bu gözə görünməz mühasirəni qıracaqsan. Zübeyrin oğlu hilə ilə səni iflic edib. Lap yaxşı, sən də hilə işlət. Axı necə, ana? O Hüseynin qanı bəhanəsi ilə öz hökumətini möhkəmləndirib, Hicaz əhli onun böyük yalanını doğru hesab eləyir. Onu necə rüsva eləyim? Ona xoş üz göstərməlisən. Zübeyirlərlə beyyət etmək üçün İraq hökumətinə şərt qoymaqda yaxşı iş görməmsən. Məyər Hüseynin intiqamı üçün niyyətin İraq hökumətidir? Allah şahiddir ki, niyyətin bu deyil. Niyə öz beyyətində şərt qoydun? Ana, mən bilirəm ki, Ali Zübeyir qüdrətə çatsa, Hüseynin intiqamından əl çəkib, Peyğəmbər övladının qatillərini bağışlayacaq. İraq hökumətinə ona görə şərt qoydum ki, Hüseynin qatillərini təqib eləyə bilim. Biraz tələsmisən, oğlum. Ana, hilə işlət deməkdə məqsədin nə idi? Hələ özüm də bilmirəm, oğlum. Gərək bu haqda düşünəm. Təkcə bunu bilirəm ki, Abdullah İbn Zübeyirlə beyyət üçün İraq hökumətinə şərt qoymağın səhv olub. Bunu geri götürmək də böyük səhvdir. Sən geri çəkilib oturmamalısan. Geri çəkilsən, İbn Zübeyir biləyindən tutar və başa düşər ki, Muxtarın geri çəkilməsində bir hilə var. Gələcəkdə baş verəcək hadisələri gözləməlisən. Yezidin qoşunu Müslim İbni Uqbənin başçılığı ilə Hicaza hücum edib, Ali Zübeyrə beyət edən Peyğəmbər şəhərini işğal elədilər. Tarixin yazdığına görə, bu təcavüzkar hücumlarda Peyğəmbər səhabələri və Peyğəmbərin qəbri və hətta Qur'an onların zülmündən amanda qalmadı. Yezid qoşunun əmiri Müslim ibn Uqbə bu hücumdan sonra xəstələnib öldü və Yezidin ordusu Hüseyn ibn Umeyri Səkurinin başçılığı ilə sakit halda Məkkəyə doğru yola düşdülər. Ey Allah evinin zəvvarları! Ey ürəklərin qibləsinin zəvvarları! Ey eşq çarvanı ilə ömrədənlər, qulaq asın! Cəmaat, qəzəb divinə minən və Allahla müharibə eləyən qəsbkar Yezid Şah! Bugün Rəsulullahın qəbrinə hörmətsizlik etməklə Kəbəyə hücum eləməkdən də çəkinməyəcəyini sübut elədi. Şam ordusu Peyğəmbər şəhərinə və ayələrin nazil olduğu şəhərə, sonuncu Peyğəmbərin dəfn olunduğu şəhərə hücum edib, müsəlmanların başını kəsib, malını və namusunu qarət ediblər. Bu qana susamış kafir qoşunu Peyğəmbər şəhərini viran etdikdən sonra Məkkə və Kəbəyə doğru hərəkət ediblər. Allah and olsun ki, onlar Əbrəhənin qoşununun aqibətinə düçar olacaqlar. Allah Kəbənin qoruyucusudur. Allah öz evini şeytanın zərərindən qoruyacaq. Buna şək eləməyin. Ey hacılar!
Kâbəni təvaf edin və Kâbənin Allahını dərk edin. Çünki bugün imtihan günüdür. Şeytanı daşlama günüdür. Bugün şeytan Yezidi və Yezidin Allahsız qoşununu daşlama günüdür. Cihada qüdrət olan hər bir müsəlman qılınc götürsün. Hər kəsin qüdrəti yoxdursa, qoy öz malı ilə silahlansın. Bilin ki, Allah Kəbəni hifz, möminləri müdafiə edəcək. Bəh-bəh. Bərəkətli olsun. Əcəb yaxşı və kövrək üzümdür. Meyvənin canı bağbanın canındandır. Bunu Taifin hansı meynə bağında becərmisən, yorğun mücahid? Taifin torpağı qızıl kimidir, İbn Muti. Qoca qadın Ümmü Sərənin bağına baxsan bilərsən ki, muxtarın giley güzərlə torpağı belləməyinin bu sulu və iri salxımların yetişməsində heç bir təsiri yox. Taifdə muxtarın meyvə bağından başqa heç yerdə bu cür iri, şəffaf, kövrək və şirin üzüm nə görmüşəm, nə də yemişəm. Bəh, bəh, gövhərdir, üzüm deyil. Marçıldatmaq lazım deyil, İbn-i Muti. Mənim üçün bu meyvələrin salxım-salxım üzümləri acı tikanlı sözlərdən də pisdir. Yox, zəhrimara döndərdim. Mən daha doydum. Şükür Allaha ki, hələ yemək üçün iştahan qalıb. Doğrudan da qiftə olunmalı əhval-ruhiyyəm var. Ye, ye İbn Muti, nuş olsun. Yaman dərdli ürəyim var, bağban. Hicaza ona görə gəlməmişəm ki, Taifdə həbs olunub. Meyvə bağları salım və dürdanə kimi üzüm yetişdirim. Sən mənim halımı yaxşı başa düşürsən. Odur ki, bağımın üzümlərini tərifləməklə mənə rişxənd eləmə, dost. Öz təqsirindir mənim qardaşım. Bilirəm ki, düşmənin ayağının altına daş atırsan, sonra da istəyirsən ki, sənə xoş üz göstərsin, hə? Yenə Allah atasına rəhmət eləsin ki, başı bədənindən ayırmayıb. Əgər məni öldürə bilsəydi, əlindən gələni əsirgəməzdi. Bağışlayın, Əbu İshaq. Səni nə üçün öldürə bilməzdi? Sən ondan əlbirsən. Səbəbini daha yaxşı bilərsən. Mən yalnız bunu bilirəm ki, Allahdan qorxduğu üçün səni öldürmədi. Allahdan? Hansı Allahdan? Qadir və mütəal Allah yoxsa xəlifənin minib sürdüyü tanrı? Mən neçə ildir sənlə dostluq eləyirəm, Muxtar. Amma bugünə dək səni belə bədbin görməmişdim. Bu dar düşüncə zindanın təsirindəndi? Xeyr, siyasətin təsiridir, dost. Mən siyasətdə öyrənmişəm ki, qüdrət sahibləri öz kürsülərindən başqa bir tanrı tanımırlar. Siyasət niyə bizə bu dərslərdən öyrətmir? Axı biz də uzun illərdir ki, siyasətin içindəyik. Muxtar, sənin İbn-i Zübeyr haqda mühakimə yürütməyin ifrat və zülümdür. Onu Yezidə bənzətmək insafsızlıqdır. Allaha and olsun, onun iti 100 dəfə Yeziddən artıqdır. Səndən İbn-i Zübeyrin düşməni müştərəkdir. Heyif deyilmi ki, rəftarınız yaxşı olsun? Sizin birləşməyiniz Yezidi məhv eləyə bilər. Sən dostunu görmək üçün yox, dəllallığa gəlmisən. Qulaq as, dost. Sən peşəkar siyasətçisən. Səni aldatmaq olmaz. Muxtarla Zübeyrin oğlunu birləşdirmək üçün məmuriyyət almışsan. İşini gör. Yəqin sənin dəllallıq muzdun yaxşı olub. Amma mən yalnız bir şərtlə Zübeyrin oğlu ilə beyyət eləyərəm. İraq ərəblərinin hökuməti mənim olmalıdır. İndi qüdrətli kişilərin tanrısının öz imarətləri olduğuna inandım. Getməyə icazə verirsiniz? Belə tələsik hara? Yəqin ki, Yezidin Şam qoşununu Hicaza göndərdiyini bilirsən. Allahın, dinin və Kəbənin düşməninin qarşısında durub cihad eləməkdən üstün fəzilət ola bilərmi? Sən nə edəcəksən? Mən?
Bu meyvəlikdə cəhcəlallı bir imarət diktirmək istəyirəm. Qabağında da hovuz və fəvvarə. Bir hind o tərəfdə. Bir tövlə də bax burada. Əhli əyalımı da taifə gətirib burada yaşayarıq. Deməli, qardaşımızın ürəyindən qaz otarmaq keçir. Vəzifə mübarək olsun, Muxtar. Bir neçə şərafətli xanım da gətirərsən, olarsan Taifin hərəmxana xəlifəsi. Doğrudan da ağlını itirmisən. Mən bilirəm ki, ürəyin qılıncının səsi üçün çırpınır. Arzularına çatmağın üçün Zübeyrin oğlu yaxşı nərdivandır. Gəl, Məkkiyə get və beyyət elə. Yezidlə döyüş. İraq hökumətinin şərti sənin bir ömür mücahidliyinin əcrini aradan aparar. Gözümüzə bu İsaqın cəmalını görmək də aydınlaşdı. Nə əcəb Taifdəki bağbostanından əl çəkmirsən, hə? Ömrə ziyarətinə gəlmirsən, yoxsa küpə üçün? Yaman yırtıcısan, İbn Süheyl. Küpə nə deməkdir? Eşitmişəm bu il Taifdəki meynəliyinin məhsulu misilsiz olub, hə? Dedim, bəlkə Məkkəyə küpə almaq üçün gəlmirsən ki, sirkə tutasan. Bu günlərdə sirkə ticarəti çox yaxşı gedir, xüsusən də Muxtarın düzəltdiyi sirkə. Boş-boş sözlərini eşitməyə həvəsim yoxdur, İbn Süheyl. Qasidsən, xəbər nedir? Yoxsa namazıma mani olma. Nə qasid, nə xəbər? Səqəfilərin şirini, Kəbəni təvaf edərkən görüb, hal-əhval tutmamaq, keyfini soruşmamaq olmaz. Keyfin kökdür, Muxtar. Dinin imanın yerindədir. Keyfim kökdür. Din imanımı bilmirəm. Allah da rəhm eləyənlərin ən rəhmlisidir. İnkar eləyənə lənət. Allah Sübhan, Rəhman və Rəhimlidir. Əgər bəndəsi yaramaz və nalayiq olmasa, Allah Yezid və tərəfdarlarına rəhm eləməli olsa, mən kafir olaram və itaət elədiyim zəncirləri qıraram. Mədinətin nəbidə neynədiklərini gördün? Peyğəmbər şəhərində o qədər namussuzluqlar elədilər ki, neçə illər müsəlmanlar bunun xəcalətindən başlarını qaldıra bilməyəcəklər. Hansı müsəlman bu xəbəri eşidib? Ürəyi ağrımaz və dinin bu rüsvayçılığını və qəmini unudaraq ticarət və əkinçiliklə məşğul olar, hə? Heyf ki, Məscidül Həramın içindəyik. Yoxsa bu təhqirə görə dişlərini qarnına tökərdim. Sən bu sözləri mənə deyirsən? Get bu sözləri yeni taxta çıxan dindar dostuna de ki, bəlkə müsəlmanların namusunu qorudu. Qüdrət və mənsəbpərəstlik Zübeyrin oğlunu kör eləməsəydi, bugün müsəlmanların vəziyyəti belə olmazdı. Müsəlmanların məşhur igid və pəhləvanları kənara çəkilib, kömək eləmədiyi bir vaxtda Zübeyrin oğlu neyniyə bilər, hə? Məsələn, sən özün, Muxtar, nə üçün qılıncını əlinə almırsan? Nə üçün onun da əl-ələ vermirsən? İstəyirsən, Kəbə gözünün qarşısında yansın, sən də oturub tamaşa edəsən? Sən özün hamıdan yaxşı bilirsən, İblis. Mən keçən il beyyət eləmək üçün getdim, amma ərbabın beyyətimi qəbul eləmədi.
şart koymuş beyyəti hiç Allah da kabul eləməz. Beyyət eləyən müsəlmanlar İraq hökumətinin əvəzində sənin dinivin uğrunda özlərini həlak edirlər. Sənsə öz mənsəbpərəsliyinin fikrindəsən. Bəli, mən öz mənsəbpərəsliyimin fikrindəyəm. Ya İraqın hakimliyi, ya da beyyət eləməyəcəm. Sən və sənin kimilər necə düşünürsüz düşünün. Mənim sözüm də bir də Allahım. Mən ah Allah, muxtarın inatkarlığını eşitmişdim, amma o cür tərs və çətin adam olduğunu heç ağlıma gətirməzdim. Dik baş, tərs və çətin adam. Belə olmasaydım, Əməvilər indiyə qədər işimi bitirmişdilər. İndi isə icazə ver namazımı qılam. İstəyirsən vasitəçilik eləyim. Neyəcəksən? Səninlə Zübeyrin oğlunun arasında vasitəçi ol. Şərtini qəbul eləsə, meydana gələrsən. İbn Süheyl, mənim şərtim aydındır. İstəyim bəllidir. Vasitəçi istəmirəm, zamin istəyirəm. Rəsmi məktub və möhürlü hökum. Və salam. Qəbuldur. Bu gecə hardasan? Bacımın evində. Sənə xəbər verəcəyəm. Bəlkə sənədi elə bu gecə yazdım. Görünür ki, talihin işinə qarışmaq olmaz. Neçə dəfələrlə muxtarın niyyətinə istixarə elədi ki, hamısında da yaxşı gəldi. Allahın təqdiri beləymiş ki, bir-birimizin talihinə saya salaq və bir ox ətrafında fırlanaq. Muxtar, bu fırlanan kürsünün aşağısı, yuxarısı yoxdur. Hər asında otursa, eyni şöhrət və məqamdayıq. Bismillah. Yaxşı olar ki, bu gicəllənən başım ürək bulanma, qusməyə düçar olub bu pak büsatı murdarlamamışam. Zəhmət olmasa əmr eləyim, bu kürsü daha fırlanmasın. Bu üzür səbəbsizdir, Muxtar. Sən Kəbənin ətrafına fırlananda ürəyin bulanır, başın kiçəllənir. Allah şeytana lənət eləsin. Nə üçün uyğun gəlməyəni müqayisə edirsən, şeyx? Mən zatən baş gecəlləndirən hər bir şeylə müxalifəm, şeyx. İcazənizlə. Sən qazandın, Muxtar. Nəyi qazandım, şeyx? Mənim adətimdir ki, tərəf müqabillərimi gecəlləndirim. Birini fəlsəfə ilə, birini şəriətlə, o birini hilə, digərində fırlatmaqla. Sən bunların heç biri ilə gic olmadın, Muxtar. Hilə qılıncı ilə sınmayan bir şəxs heç bir qılıncla sınmaz. Ərəb İraqının hakimliyi Yezid lənətullah əleyhinə qalib gəlmək şərti ilə sənin olsun.
İraq hökuməti ilə bərabər iki başqa şərtim də var. Hansı iki şərt? Birincisi budur ki, bütün işlərdə mənlə məsləhətləşməlisən. İkincisi, mən həmişə heç bir təmtaraq olmadan xəlifənin görüşünə gələn yeganə şəxs olmalıyam. Keçən il şərtimi qəbul eləsəydim, daha faydalı olardı. Qəbul eləməsən, üçüncü dəfə daha ağır şərtlə qarşılaşacaqsan. Təhlükə qulağımızın dibindədir, Muxtar. Yaxşı olar ki, bu oyunları qutaraq. Qulaq as. Ya əmir? Yazdığım siyahıya, Muxtarın bu iki şərtini də əlavə et. Bəli, əmir. Thank you.